Salam əziz qardaşlar. Gördüyünüz bax bu sürü satılır. 350 heyvandır. Heyvanlar hamısı cavan. Hamısı birinci, ikinci qarına doğmuş şəhlərdir. Heyvanlardan biri 10 dənə daha doğubdu. Bu günlərin yanvarın 12-sinin günüdür. Bunlar hamısı birinci qarınadır. Bunların hamısı birinci balyadır, hamısı. Bu da erkəklərdir. İçində 10 dənə də, 12 dənə də beləqən erkək var içində. Bax, bunlar doğubdur. 15 dənə də doğubdur. Bu özəl kraska vurmuşuq, nişanə vurmuşuq. Bunlar hamısı qızıl yerindir. Bax, bax, bax. Hamısı, bax, biri bastığını yarıbdır. Gördüyünüz kimi bu da heyvanların erkəyidir. Halan olsa razılaşıb vermək olar. Qiymatını da düzəlişərik. Otçeli şişəklər görürsünüz ama bunlar hamısı birinci, ikinci qarınlardır. Hamısı, bunların hamısı sırf bir boz beyləqan sortudur bunlar. Bunlar. Bunlar hamısı yetki yerlidir. Baba, baba. Hamısı qızıl yerl üstündədir. Bunlar. Bunlar yetirişibdir. Qomlar şişəklərdir, boz şişəklərdir. Hamısı yetiyelim. Yani razılaşıb vermək olar. Dostlar. Əlaqə nömrəsi yerləşdirəcəyik. Alan olsa zəng eləyə bilər, narahat eləyə bilər. Hüs, hamısını da görsən bir-bir çəkirik. Hamısını. Hamısını bir-bir çəkirik. Burası belə qan sortudur. Baba, baba, baba. Hamısı boş görək. Qoy bir dənə dağla, həmə çəkək. Bax, qara işçək. Bax, beynə sabah doğasıdır. Beynə sabah doğasıdır. Bax, yerli üstündədir. Axırıcı qoyunlar geçsin. Bax, ən axırda qalanlar balalıyıq. Oldu, qardaşlar. Əlaqə nömrəsi yerləşdirəcəyik. Alan olsa narahat eləyə bilər.